Bəzi adamlar var, deyirəm ki, görmək istəmirəm onu. Bir çox şeylər var ki, gələk biz ruhumuz bir vəziyyətdə olsun ki, deyək ki, mən o şeyi görmək istəmirəm. Gözüm görmək istəmir. Gözümün ucu ilə baxmaq istəmirəm. Söhbət haramdan getmir bir daha deyirəm. Bəzi insanlar var, bəzi baxışları rəva bilmir özünə. Sevginin ədəbinə zid sayır. Allahı sevən insan bəzi yerlərə baxmağı, bəzi şeylərə baxmağı sevginin ədəbinə zid baxır, hesab eləyir. Ola bilər o baxış halal olsun. Qəlb təmizləndikcə göz bir çox şey avtomatik yumulur. Əl-aynu ra'idul fitən. Deyir, göz fitnəni yaradır. Fitnəyə salır insanı. Göz çox səhvə salır insanı, bilirsiniz? Ümumiyyətlə, gözümlə görmüşəm deyirsən, ehtimal verir ki, gözün səhv görür. Bu ehtimalı verir. Göz haqqında bədgüman olur. Heç də gözümlə görmüşəm, o demək deyir ki, düz görmüşsən.